Dəyərli dostlar, xoş gördük sizləri. Xırdalan şəhərindən salamlayıram sizi. Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində belə bir evimiz çıxıb Xırdalanda. Məktəbə yaxın, Humanitar İqtisadi Kollecdən aşağı küçədə belə bir iki otaqlı həyət evimiz satışa çıxarılır. Evin kombi aparatı var. Yeri istipoldur. Yer ümumiyyətlə otaqlarda istipoldur. Bura sanitar qovşağıdır. Bura hol hissəsidir. Hol hissə. Giriş qapısı burdandır. Bura giririk. Deməli studiya. Studiyadır. Studiya nədir? Yəni mətbəx zaldadır. Bax bu cür. Əla təmiri, təmirində söz ola bilməz. Çox gözəl təmir olunub. Və burada mətbəx yerləşir. Burada da bir yataq otağı. Fikrin verin, yataq otağının böyüklüyünə baxın. Yataq otağı hardasa bir 20 kvadrata yaxın ölçüsü var. 20 olar da, bəli, bəli, 20-yə yaxın. 20-yə yaxın deməli ölçüsü var. Əla variantdır. 32.500 manata, iki otaqlı, kasıb malıdır. Təmin az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün münasib bir qiymətdir. İki otaq 32.500-ə. Gəlin bizlə əlaqə saxlayın. Bizə zəng edin, səhifədə nömrəmiz olacaq. İnşallah bu evi sahibi ilə danışaq, münasib qiymətlə sizə verək. Allahın köməyi ilə. Kanalımıza abunə olun, videonu bəyənin. Belə evlər bizim əlimizdə çoxdur, bizlə əlaqə saxlayın. Hər qiymətə evlər var əlimizdə. Hər büdcəyə uyğun. 30 minə var, 35-ə var, 40-a var, 45-ə var. Üzü yuxarı bir otaqdan tutmuş 7-8 otağa qədər evlərimiz var. Bizlə əlaqə saxlayın, bizə müraciət edin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.